Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve alâ ehl-i beytihi t-tayyibine, t-tahirine, l-mâsumine, l-mükerremine, siyumel hüccah, beqiyetillah fil aradîn, ruhi ve ervâhul âlemîn, liturâb-i meqdemihil fidâ ve l'anetullah alâ e'dâihim ecma'în. Min el-an ilâ qiyâmi yevmiddîn, e'ûdu billâhi mineşşeytânirracîm, rabbi şirahli sadri ve yessirli emri. وَحْلُلْ اُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. Bugün Aşura günüdür. Aşura günü İslam təqvimində ən mühüm, ən önəmli günlərdən biridir. Dünyanın hər bir yerində Aşura günü Kərbəla hadisəsinin il dönümü böyük bir əzəmətlə qeyd olunur. Bugün elə bir yer yoxdur dünyanın dörd bir tərəfində bu hadisənin xatirəsi yad edilməsin. Avropada, Asiyada, Afrikada, Amerikada, Avstraliyada, dünyanın hər bir yerində müsəlmanlar harada müsəlman yaşayırsa bugünü xüsusi bir şövqlə qeyd edir. Və bugünün qeyd olunması bizlərə Peyğəmbərin vəsiyyətidir. Peyğəmbər öz nəvəsi İmam Hüseynin şəhid olduğu günü qeyd eləməyi bizə tövsiyə edib. Azərbaycan xalqı üçün Aşura xüsusi əhəmiyyət kəsb eləyir. Sovet dönəmində dini kimliyimizin qorunmasında Aşuranın rolu əvəzsizdir. Sovet dövründə dini dəyərlərimizi Aşura vasitəsilə yaşatmışıq, saxlamışıq. Aşura bizim həm də milli kimliyimizin tərkib hissəsidir. Aşura Azərbaycançılıqdan ayrılmayan bir dəyərdir. Dünyanın hər yerində Azərbaycanlılar yaşayırsa, Aşura gününü qeyd edirlər. Aşura günü Azərbaycanda məzhəbindən aslı olmayaraq bütün müsəlmanlar arasında qeyd olunur. Aşura Azərbaycanda məzhəblər arası vəhdətin, birliyin rəmzidir. Aşura bir məzhəbə aid edilmir. Bütün məzhəbin ardıcılları tarixən bu hadisəni qeyd ediblər, bir yerdə qeyd ediblər. Aşura bizim ədəbiyyatımızda yer alıb. Bizim ədəbiyyatımızda bütün klassiklərimiz mərsiyə janrına müraciət edib, Əhl-i Beyti İmam Hüseyni vəsf eləyən qiymətli əsərlər yaradıblar. Füzulidən bugünə qədər, ondan öncə bütün şairlərimiz, demək olar bütün dahilərimiz istisnasız olaraq Kərbəla mövzusuna müraciət ediblər. Bu hadisə bizim canımızda, qanımızdadır. Bizim mətbəximizə sirayət eləyib, Aşura günü ilə bağlı ayinlərimiz var. Aşura bizim həyatımızın, varlığımızın, milli kimliyimizin tərkib hissəsidir. Aşura həm də şəhidlər günüdür. Şəhidlik məfhumunun dirçəldiyi bir gündür. Öz torpaqlarının azadlığı yolunda yüzlərlə, minlərlə şəhid vermiş Azərbaycan xalqı üçün bugün həm də bütün şəhidləri yad etmə günüdür. Aşura günü
Muharrem ayında İmam Hüseyin aleyhisselam yad edilirken şehitlerin yad edilmesi çok yaxşıdır. Çünkü İmam Hüseyin seyyidü şühedadır, şehitler serveridir. Ve Azerbaycan'ın erazi bütövlüyü, müstəqilliyi uğrunda canından keçen insanlar məhz bu məktəbdən ilham alıblar. İmam Hüseyin məktəbinə bağlı olan insanlar olub. Mahiyyətini bəzən bilməsə də onun qan yaddaşında İmam Hüseyin qəhrəmanlığı var. Kərbəla qəhrəmanlığı var. Kərbəla bizim milli və dini iftixarımızın rəmzidir. Kərbəla qanın qılınca qələbə çaldığı gündür. Kərbəlada ilahi dəyərlər şeytani dəyərlərə qələbə çaldı. Kərbəla təkcə bir döyüş deyil. Kərbəla dəyərlər davasıdır. İki dəyər sisteminin toqquşmasıdır. İki tərz təfəkkürün toqquşmasıdır. Kərbəla rəzilliklə insaniyyətin qarşıdurmasıdır. Və heç şübhəsiz ki, bu qarşıdurmada insaniyyət rəzilliyə, alçaqlığa qələbə çaldı. Bugünkü məclislər bunun şahididir. Min illər keçir, dünyanın hər yerində Hüseyn əzəmətlə yad edilir, Yezid nifrətlə yad edilirsə, bu İmam Hüseynin düşməninə qələbəsidir. Hüseyn qanı ilə, fədakarlığı ilə o rəzil insanlara qələbə çaldı. Kərbəla qəribə bir səhnədir. Kərbəlada iki dəstə qarşı-qarşıya dayanır, bir dəstəni təmsil edənlər, insanlığın zirvəsində olanlar, bir dəstəni təmsil edən insanlar isə insanlıqdan heç bir payı olmayan, başqa canlılardan da aşağı olan insanlardır. İmam Hüseyn Aşura günü Kərbəlada sərhəd çəkdi. Allaha itayətin, bəndəliyin insanı hara qədər ucaldacağını, ucalda biləcəyini göstərdi. Nəfsə itayətin insanı nə qədər alçalda biləcəyini əlami şəkildə nümayiş elətdirdi. Kərbəla hadisəsini yaşadan amillər çoxdur. Mən bugün çox danışmayım, əzadarlıq günüdür. Danışdığım əzadarlığa müqəddim olsun. Kərbəla hadisəsini bugünə çatdıran, bizə sevdirən bir sıra səbəblər var. O səbəblərdən biri və başlıcası Kərbəla hadisəsini yaradan insanların. Başda İmam Hüseyn əleyhissalam olmaqla bu mübarizədə zərrə qədər şəxsi mənafeyinin olmamasıydı. Kərbəlanı yaşadan məzlumluq deyil, tarixdə çox insan zülmə məruz qalıb. Kərbəlanı yaşadan heç qəhrəmanlıq da deyil, tarixdə çox qəhrəmanlıq nümunəsi görmüşük. Kərbəlanı yaşadan müxtəlif amillərin içində ən başlıca amil bu idi ki, İmam Hüseyn və tərəfdarlarının mübarizəsində bir zərrə şəxsi mənafə yox idi. Bu mübarizə başdan ayağa Allahın razılığı üçün idi. Hərdən soruşurlar, niyə bu hadisə qeyd olunur? Mən də sual verirəm, niyə qeyd olunur? Bu insanları bugün bura kim toplayır? Zorla mı gəlirlər? Yoxsa tarixin ən çətin dövrlərində gizli şəkildə bu hadisəni yaşatmağa insanları nə vadar eləyir? İnsanlar həyatını təhlükəyə salır, ateist təbliğatının qızğın dövründə bu hadisəni yaşadırlar. Bu məhəbbət odu hardandır? İnne li qatli Hüseyn hararatan fi qulubil mu'minin la tabrudu əbəda. Peyğəmbər sözüdür. Buyurur, mənim Hüseynimin qətli ilə möminlərin ürəyində bir od yanar ki, heç zaman sönməz. Kərbəla hadisəsi artıq dünyanın bütün azadlıq sevər insanların diqqətini cəlb eləməyə başlayıb. Kərbəla hadisəsi dünyada bir marağa səbəb olur. Dünyada ən kütləvi keçirilən hadisələrdən biri və bəlkə də birincisidir. Mən dünən baxırdım İstanbulda, Türkiyədə o əzəmətli Aşura mərasimlərinə. Orada Aşura dünən qeyd olundu. Həqiqətən insan heyrətə gəlir. Yüz minlərlə insan dünyanın hər yerində İmam Hüseynə sədaqətini bildirir. Bunun başlıca səbəbi bu hadisənin Allah üçün olmasıydı. İmam Hüseyn Mədinədən başlayaraq elan elədi ki, Allah məni şəhid görmək istəyir, Allah məni Kərbəlada görmək istəyir. Əvvəldən Allah dedi, son məqamına qədər Allahın adı ilə davam elədi. Bu mübarizəyə əzəmət verən onun Allaha görə olmasıdır. Bəzi insanlar çox çalışır ki, insanların hörmətini qazansın, insanların sevgisini, sayğısını qazansın.
Bu səhv yoldu insan həyatda məqsəd qoysun ki, başqa insanların qəlbini ala bilsin. Bu səhv yoldu, səhv yanaşmadı həyata. Və çoxları tarixdə şahlar olub, adlarını pullara həkk ediblər, dəmir pullara həkk elətdiriblər, başqa vasitələrlə, amma qəlbləri fəth eləyə bilməyiblər. Hüseyn qəlblərə hakim olub, qəlblərdə özünə doğru sevgi qazanıb və bu əsasən başlıca səbəb olaraq İmam Hüseynin ixlasla Allaha xatir bu mübarizəyə başlamasıdır. Allah buyurur ki, sən insanların diqqətini düşünmə, məni düşün, məni sev, mən də səni insanlara sevdirim. Biz Həzrət Əbülfəz haqqında neçə şey eşitmişik. Həyatı haqqında ümumiyyətlə tarixdə qısa məlumat var. Heç bir məlumatımız olmaya biz niyə onu bu qədər sevirik? Çünki Allaha görə idi onun həyatı, başdan ayağa. Allahı sevirdi, Allah da onu insanlara sevdirdi. Mən burada bir məsələyə işarə edib sözümü yekunlaşdıracağım. O da budur ki, düzdür, başa düşdüyü ki, İmam Hüseynin mübarizəsi Allaha xatir idi və Allah da bu hadisəni yaşatdı. Amma axı Peyğəmbərin də yaşayışı Allah üçün idi. Əlinin də yaşayışı Allah üçün idi. Digər imamların da, Peyğəmbərlərin də. Niyə məhz Aşuranı qeyd edirik bu əzəmətlə? Məyər İmam Hüseyn Peyğəmbərdən üstündə əlbəttə ki, xeyir. Yaranmışlar içində Peyğəmbərdən üstün bir şəxsiyyət olmayıb və olmayacaq. Bəs niyə bu hadisə məhz belə əzəmətlə yad edilir? Bunun bir sirri var. Keçən illərdə xatırlayıram, mən demişəm. Allahı sevən insanlara xas bir xüsusiyyət var. Allahı sevən insanlar çox çalışır ki, bu məhəbbəti gizli saxlasınlar, nümayiş elətdirməsinlər. Allahı sevən insanlar eşqi, məhəbbəti ürəklərində gizlətməyə çalışır ki, heç kəs ondan xəbərdar olmasın. İstəyirlər bu Allahla öz aralarında sirr olaraq qalsın. Bəyan eləməyi xoşlamırlar. Hədislərdə var, bəzi insanlar qiyamət günü Allahın huzurunda diyananda əməl dəftərləri sağ əllərinə verirlər. Yəni, bunlar nicat tapmışlardı. Mələklər açar əməl dəftərinə baxanda görərlər orada heç nə yazılmayıb. Soruşarlar, ilahi, bunun nə savabı var, nə günahı, amma bu məqam sahibidir. Necə olur ki, bir insan ömür boyu heç bir əməl eləməyib ki, onun əməl dəftərində heç nə qeyd olunmayıb. Allahdan nida gələr ki, bu insan o qədər xalis idi, o qədər mənə bağlı idi ki, istəmirdi ki, əməllərini məndən başqa kimsə bilsin. Odur ki, yazan mələklərə də mələklərdən də gizlətdim. Bunun əməllərini ancaq mən bilirəm, bir də özü bilir. Heç kəsin xəbəri yoxdur. Bu o qədər xalis bəndə idi ki, heç istəmirdi ki, kimsə bunun əməllərindən xəbərdar olsun. Ondan sonra mələklər soruşar ki, indi bu hara gedəcək, bunun yeri hardadır, cənnətin harasına gedəcək. Allahdan nida gəlir ki, onu da heç kəs bilməyəcək. Bir özü biləcək, bir də mən. Onun məqamı da hamıdan gizli qalacaq. Allahı sevən insanlar gizlənməyə çalışır. İmam Hüseynin sinəsində olan məhəbbət Peyğəmbərin də qəlbində var idi. Peyğəmbərdə daha artıq idi. Başqa Peyğəmbərlərdə də var idi, imamlarda da var idi. Hamısı Allahın aşığı idilər. Amma Allah bir dəfə qərar verdi ki, bu eşqi aşkar eləsin. Eşqi dünyaya göstərsin. Bircə dəfə qərar verdi. İbrahim əleyhissalam aşiq idi, fədakarlıq da elədi, amma Allah eşqini tam açmadı. Uşağı su istəyəndə su gəldi, zəmzəm qaynadı. Övladını qurban kəsməyə hazır idi, amma Allah qoç göndərdi, quzu göndərdi ki, o qurbanı verməsin, eşqini gizli saxladı. Adəm yaranandan bu günə qədər Allah bircə dəfə iradə elədi, qərar verdi ki, aşiqin eşqini aşkar eləyəcək. O da Kərbəlada baş verdi. Allah hadisələri elə tənzimlədi ki, Hüseyn məhəbbətini gizlədə bilmədi. Hüseyn məhəbbətini üzə çıxartdı və bəşər yaranandan bu günə qədər bircə dəfə eşq aşkar oldu, onun qoxusu dünyaya yayıldı. Bax, o eşqin aşkar olmasının möcüzəsidir ki, milyonlarla insan bu eşqin cazibəsi ilə hər il bir yerə toplaşır.
Həmin o məhəbbət Peyğəmbərin sinəsində var idi. Əlinin sinəsində var idi. İmam Cəfər Sadiqin, İmam Həsən Əsgərinin, digər imamların sinəsində var idi. Amma o eşq gizli qaldı. Gizli getdi qəbrə. Amma bir dənə İmam Hüseyn idi ki, Allah iradə elədi ki, onun məhəbbətini aşkar eləsin. Səhnələr, hadisələr bir-birini elə əvəz elədi ki, İmam Hüseyn eşqini gizlədənmədi. Hər şey aşkar olundu. Eşq də aşkar olanda möcüzələr yaradır. Bax, Kərbəla həmin o eşqin təzahürünün möcüzəsidir. İnsanların ürəyində bir cazibə yaranır. Özlərindən asılı olmayaraq cəzb olunurlar. Ona görə dünyada ən kütləvi hadisə Məhərrəm hadisəsidir. Biz 10 ildən artıq bu məsciddə fəaliyyət göstəririk. Heç bir gün bu qədər kütlə məscidə gəlmir. Heç bir gün. Namaz qılmayanlar da gəlir. Bu eşq belə bir möcüzə yaradır ki, hətta gündəlik ibadətini yerinə yetirməyən insanları da cəzb edir özünə. Hamını çəkib gətirə bilir. İmam Hüseynin məhəbbətinin gücüdür. Ki, insanları öz ətrafına toplaya bilir. Baxırsan hadisələrə Allah necə imtihanlar göndərdi özünə və səhabələrinə. Hamısı fədakarlıq elədilər. Da gizlənmək, qaçmaq yeri yox idi. İmam Hüseynin heç qaçmaq fikri də yox idi. İmam Hüseyn bütün varlığı ilə Allah yolunda fədakarlığa hazır idi. Sadəcə istəməz də aşkar olsun, Allah aşkar elədi. Bu baxımdan deyirəm qaçmağa yeri yox idi. Gizlətməyin yeri yox idi. Hadisələr elə tənzimləndi ki, bir-bir itkilər verdi və könül xoşluğu ilə bu itkiləri qəbul elədi. Bu hadisələr itki ilə başladı, ən son ana qədər itkilərlə də davam elədi. Sahabələrin davranışına baxın. Bir-biri ilə yarışa çıxmışdılar ki, kim daha çox fədakarlıq göstərsin İmam Hüseynin yolunda, haqqın yolunda. Qadınlı kişili belə idilər. Aşura gecəsi İmam Hüseyin əleyhissalam Əli ibn-i Məzahirə deyir ki, gedin qadınlarınızı aparın. Sabah qanlı bir döyüş olacaq, qadınlar qalmasın. Çünki hamısı əsir olacaqlar. Əli gəlir, Əli ibn-i Məzahir gəlir xeyməsinə. Xanımı deyir ki, İmam Hüseyn əleyhissalamın xütbəsini eşitdim, amma axır sözlərini eşitmədim. Nə dedi, nə buyurdu? Deyir ki, qalx ayağa dur, səni aparıram. Deyir, hara aparsan məni? Deyir, bəni Əsəd qəbiləsinə təhvil verim. Ağa buyurdu ki, qadınlar qalmasın, getsin. Sən aparıb bəni Əsəd qəbiləsinə təhvil verib gəlim döyüşüm. Sabah aşura günüdür. Deyir, o xanım ağlamağa başlayır. Deyir, sən insafsız danışırsan. Sən Hüseynlə qalasan, Hüseyni müdafiə eləyəsən. Sən istəyirsən Hüseynin yanında uzaq olasan, mən Zeynəbin yanında üzü qara. Zeynəb qolu bağlı şəhər şəhər gəzsin, mən evimdə rahat oturum. Özün istəyirsən Peyğəmbər yanında uzaq olasan, məni Fatimə yanında üzü qara eləmək istəyirsən, hara gedim mən? Mən heç yeri buranı tərk eləyib, heç yerə getmərəm. Deyir, o ağlaya-ağlaya qayıdır İmam Hüseyn ağanın yanına. Ağa soruşur ki, niyə ağlayırsan? Deyir, xanımma bu sözü dedim, mənə bu cavabı verdi. İmam Hüseyn əleyhissalam ağlayır, deyir, Allah sizə xeyirli mükafat versin. İmam Hüseyn o qadınla iftixar eləyir. Analar qılıncları balalarının belinə bağlayırdılar ki, get canından keç Hüseyn yolunda. Bir cavan oğlan idi, atası da şəhid olmuşdu. Gəldi İmam Hüseynindən icazə istədi. İmam dedi, mən razı deyiləm, sənin anonun sinəsinə bugün bir dağ çəkilib, aton şəhid olub bu döyüşdə, Kərbəlada, sənə icazə vermərəm. Dedi, xahiş edirəm, icazə verin. Dedi, yox, anon razı olsun. Dedi, vallah, anam qılıncı belimə bağlayıb. Həyat yoldaşı şəhid olub, oğlunun belinə qılıncı bağlayır ki, get, sən də şəhid ol. Ondan sonra imamın razılaşmaqdan başqa yolu olmur. O dəfə dedim, tarix yazır, Xərəcə şabbun qutilə əbuhu fil mərəkə. Atası bu döyüşdə şəhid olan bir cavan çıxdı meydana, özünü belə təqdim elədi. Dedi, əmiri Hüseyn ni'məl əmir, sururu fuadil bəşirin nəzir. Dedi, mənim tanımaq istəyirsinizsə, bilin, mənim ağam sərvərim Hüseyndir. Öz adını demədi. Öz adını demədi, mən Hüseynin nökəriyəm. Mənim ağam Peyğəmbərin ürəyinin meyvəsidir, qəlbinin meyvəsidir. Hamını təəccübə gətirirlər bu insanlar.
Balanın başını kəsirlər, atırlar ananın qabağına, kürəyinə dağ çəksinlər. Ana başı öpür, təzdən atır düşmənə. Deyir ki, biz Allah yolunda verdiyimiz qurbanı geri qəbul eləmirik. Bu fədakarlıq Kərbəladadır. Və başdan başa Allaha xatir. Əvvəldən axıra qədər Allaha görə. Allaha görə Hüseyn yolunda o fədakarlıq eləyirlər. Axıra qədər möhkəm dayanırlar. Ona görə Allah onları bizə sevdirib. Bu günlərdə, bugün bu saatlardaydı bəlkəm, ya bundan bir qədər sonraydı, Müslim ibn Əvsəcə can verir. Kərbəlada 90 yaşda kişidən 9 yaşda uşağa qədər şəhid oldu. Müslim ibn Əvsəcə can verir, Həbib də qoca kişidir, hətta deyir, qaşları da ağarmışdı, dəsmal bağlayırdı qaşlarını örtmək üçün. Ki düşmən onun yaşlı olduğunu hiss eləməsin. Gəlib dayanır Müslim ibn Əvsəcənin başının üstündə. Deyir, sən şəhid olandan sonra mən də şəhid olacağım, bilirəm. Diri qalsaydım, deyərdim, vəsiyyət elə, vəsiyyəti və əməl eləyim. Amma mən də şəhid olacağım. Amma yenə bəlkə ürəyində bir söz qalıb. Dünya ilə vidalaşırsan, dünyadan köçürsən. Bəlkə bir sözün qalıb, denən mən boynuma götürüm, onu icra eləyim. Deyir, Müslim can verən halda gözü ilə İmam Hüseynə işarə edir. Deyir, sənə vəsiyyət edirəm o həzrəti, o ağanı qoruyasan. Nə vəsiyyət edəcəm? Nə qədər can bədənindədirsə, ona bir şey olsa, qiyamətdə üzrün olmayacaq. Müslümün axır vəsiyyətidir. Həbib deyir, inan, arxayın ol ki, nə qədər can bizim bədənimizdədir, qoymarıq düşmən Hüseynə xəlal toxundursun. Axırda İmam Hüseyni şəhid elədilər. Niyə görə? Çünki bunlar canları ilə sipər olmuşdular. Bunlar dedilər, biz sağ olaq, Hüseynə bir zərbə dəyisi mümkün deyil. Zöhr azanında, namazda, İmam Hüseyn namazda diyananda sədd çəkdilər İmam Hüseynin qabağında. Çünki onlar ox atırdılar, namazda da dinc diyanmırdılar. Sədd çəkdilər, diyandılar İmam Hüseynin müqabilində. Oxları atırdılar, deyir, nə qədər dizlərində güc var idi, ox selinin qarşısında dayanırdılar. Ox sancılırdı ürəklərinə, dayanırdılar. Axırda deyir, birinin dizi büküldü, imam namazını bitirdi, o dizi büküldü, yıxıldı yerə, imam gəldi onun başını aldı dizinin üstünə. O baxdı İmam Hüseyn əleyhissalama, o qədər fədakarlıqdan sonra dedi, əvəfəyt ya Əba Əbdillah, mən sənə vəfalı ola bildim mi? Məndən razı qaldın mı? Elədiklərini unutdu. Birdən dedi, nəsə nöqsanım olar. Hamısı dünyadan nicaran köçürdülər. Hamısı dünyadan nicaran gedirdilər. Çünki bilmirdilər ki, bütün varlıqları ilə Hüseynə xidmət eləyə bildilər ya yox. Onların arzusu bu idi ki, bu can bir dənədir heyif ki, kaş 100 dənə canım olaydı, hamısını Hüseynə fəda eləyərdim. Bu onların ən böyük arzusu idi, ən böyük istəyi idi. Canlarından heç bir tərəddüd eləmədən İmam Hüseyn yolunda keçdilər. Kişili və qadınını, körpəli, böyülü, hamısı bir yerdə əl-ələ verdilər, bu qəhrəmanlığı yaratdılar. Tarixə elə bir iz saldılar ki, bu izi heç bir vasitə ilə silmək mümkün olmadı. Odur ki, milyonlarla insan hər il Kərbəlanın ziyarətindədir. Ərbəyində İmam Hüseynin 40-ında, Aşura günündə, baxın bu məhəbbət necə bir möcüzələr yaradır. Bu, İmam Hüseyn əleyhissalam və əshabının fədakarlığının nəticəsidir. Birbaşa onun nəticəsidir. Qara qulam, qara dərili, ağ dərili, cavan, yaşlı, fərqi yoxdur. O qulam can verəndə deyir, İmam Hüseyn başını dizinin üstünə qaldıranda o təvazökarlıq elədi, üzün çəkdi İmam Hüseynin dizindən qoydu yerə. Yəni, öz-özünə fikirləşdi ki, mən kim, Hüseyn kim, Hüseynin ətəyi layiqdir, ora Əliyəkbər baş qoysun, ora Əbəlfəz baş qoysun, mən hara, o hara. İmam çəkir başını, o çəkir yerə. Üzünü yerə qoyanda İmam Hüseyn əleyhissalam da əyildi, öz qulamının üzünə üzünü qoydu, üzünə toxundurdu. Bu deyir, gözün açdı, gördü ki, İmam Hüseyn ağa üzünü bunun üzünə qoyub. Onda bu tarixi sözünü dedi, fəryad elədi. Can verən anda dedi, mən misli, mən misli, kim mənim kimi olar, kim mənə bənziyə bilər? Vəzə İbn-i Rəsulillah xəttəhu alə xətti, Zəhranın oğlu, Peyğəmbər balası üzünü mənim üzümə qoyub. Bunlar xoşbəxt insanlardır. Bunlar böyük bir səadətə çatdılar. Bunlar hər şeylərindən haqq yolunda keçdilər və indi İmam Hüseyn ağanın yanındadılar.
İmam Hüseyin ağayla onların arasında bir göz kırpımı fasilə yoxdur. Və təkcə onlar deyil, İmam Hüseyin'in yolunu yaşayanlar, o dəyərləri gündəlik həyatında yaşadan insanlar qiyamətdə o şəhidlərin yanında olacaq. Ümidvarıq ki, bizləri də Allah o cərgədə qiyamət günündə məhşərə gətirəcək. Allahdan bunu istəyirəm ki, Allah bizi də Kərbəla şəhidlərindən ayrı salmasın. Azərbaycanımızın azadlığı üçün canından keçən əziz şəhidlərimizi də Allah Kərbəla şəhidlərindən ayırmasın. Allah aşura dəyərini, bu möcüzələr yaradan dəyəri bu xalqa, bu millətə çox görməsin inşallah. Allah bizi dünyada Hüseyn kimi yaşayıb, qiyamətdə də İmam Hüseynin yanında olanlardan qərar versin inşallah. Bugün misilsiz bir gündür. Baxıram mən yolda gələ-gələ insanlar ehsan verir təmənnasız olaraq. Bu bir eşq mənzərəsidir, görməli bir mənzərədir. Bugün gərək hamı bir-birinə mehriban olsun. Bugün mehribançılıq günüdür. Çünki bizi birləşdirən ortaq dəyər var. Qəm insanı birləşdirir. Bizim Hüseynimiz var. Hamımız bu çırağın ətrafında toplaşmışıq. Odur ki, mehribançılıq səhnələri görünür. İnsanlar bir-birinə mehribançılıqla, mərhəmətlə davranmalı. Bu məclislərdə çalışın ki, kiməsə xidmət göstərəsiz. Məclisdən çıxandan sonra insanlara xidmət göstərin. Çünki bugün fədakarlıq günüdür. Bugün Peyğəmbər nəvəsi qanını ümmət yolunda hədiyə elədi. Sözümü yekunlaşdırıram. Hər il mən bu müsibəti deyirəm. Mənim üçün çox ağırdır bunu demək. İmam Hüseyn əleyhissalamın səsi gəldi xeymələrə. Ya Zeynəb, ya Sükeyna, ya Ümmə Kulsum, aleykünne minnissalam. Zeynəb, Ümmü Gülsüm, Səkinə, məndən sizə salam olsun. Bu vida səsidir. Hamısı başa düşdü ki, dayı Hüseyn gedir meydana. Bilmirəm, xanımlar, qadınlar nə halda çıxdılar xeymələrindən. Kərbəlanın axır saatları gəlir. Çıxdılar, ayaq yalın dövriyə aldılar İmam Hüseyni. Balaca qızlar yalvarır, ətəyindən tutur, atacan, xahiş edirəm, getmə. Bizi bu qorxulu çöldə naməhrəmlər içində qoyub getmə. Səkinə gəldi, ağladı, atacan, apar məni Mədiniyə, çox qorxulu çöldü bura. Ağa buyurdu, qızım, Mədiniyə qayıda bilmərik, Mədiniyə gedə bilmərik, mən döyüşməliyəm. Onda deyir, elə ağladı, Hüseynin ürəyin yandırdı. Dedi, qızım, nə qədər mən sağam, xahiş edirəm belə ağlama. Sənin ağlamağın atağın ürəyin parçalayır. Mənim taqətim yoxdur bu naləyə dözməyə. Xahiş edirəm ağlama. Hüseyn yalvarır balasına ki, qızım, ağlama. Kimin evində qız uşağı var bilər. Ki, qız uşağının naləsi ataya çox pis təsir eləyir. Deyir, qızım, ağlama. Qaytardı onu. İndi ən həssas məqam gəlir. İmam Zaman ağa deyir ki, mənim ürəyimi parçalayan səhnədir. Hüseyn Zeynəblə vidalaşır. O qəm qəhrəmanı. Ürəyinə nə qədər dağ çəkilmiş Zeynəb. Hər şeyini əldən vermiş Zeynəb. İndi görür ki, ən axırıncı yadigarı Peyğəmbərin, ən əziz balası istəyir döyüşə getsin. Zeynəb sarılır qardaşının boynuna. Qardaşım, ayaq saxla, sənə sözüm var. Balalarının yanında deyənmədim, anam Zəhranın mənə vəsiyyəti var. Qızım, elə ki, aşura günü olar, görərsən qardaşım meydana gedir, mən orada olmayacam. Mənim əvəzindən Hüseynimin boğazından öpərsən. Qardaş, icazə verirsən, anamın vəsiyyətini yerinə yetirim. Dedi, bacı buyur, onda sarıldı qardaşının boynundan, boğazından öpür ağlayır. Güclə ayrıldı Hüseyn Zeynəbdən. Bilmirəm, kimin üçün daha ağır idi. Hüseyn Peyğəmbərin yanına gedirdi, Zeynəb qalırdı naməhrəmlər içində. Zeynəb qalırdı o vəhşi yırtıcılar içində. Hüseyn üçün çox ağır idi Zeynəbdən ayrılmaq. O Hüseyn ki, razı deyildi Zeynəbin qamətin heç kəs görsün. Hüseyn onu düşmənlər arasında qoyub meydana gedir. Gəlir, deyanır düşmən qoşununun müqabilində. Onlara müraciət edir, deyir ki, hər şeyimi əlimə almışsınız, mənim qardaşımın qollarını kəsmişsiniz,
Mənim Süleyman uşağımı şəhid eləmişsiniz, əryəkbərimi doğramışsınız, dostlarımı bir-bir şəhid eləmişsiniz, son sözüm sizə budur. Hələ tövbə qapısı açıqdır, indi də tövbə eləsiniz, hamısının qanından keçirəm, hamısının qanından keçirəm, sizi bağışlayıram. Görün nə qədər rəhmət var Hüseynin qəlbində, görün nə qədər mərhəmət var, indi tövbə eləsiniz, qapı açıqdır, yenə bağışlanmaq imkanı var. Onlar nə cavab verdi, onlar əlindən nə kesdi, yerdən daş götürüb, daş yağışına tutdular İmam Hüseyni. Hər yandan gördülər, daş yağır. Onda İmam Hüseyn baxdı səhabələrinə. Ay Züheyr, ay Həbib, ay Müslim, ay Əbəlfəs, hardasız? Qalxın ayağa, görmürsüz tək qalmışam, görmürsüz adamsızam, görmürsüz düşmən qadınlarıma hücum eləyir, görmürsüz Zeynəbi əsir eləmək istəyirlər, hardasız? Niyə qalxıb Peyğəmbər özün ailəsini müdafiə eləmirsiniz? Amma daşlar aramsız yağırdı. Hər yandan daş atırdılar, daşın biri gəldi dəydi ağanın alnına, alnının qanını siləndə hərmələ o üç şöbəli oxu atdı gəldi, sancıldı İmam Hüseynin ürəyinə. Oxu qabaqdan çıxartmaq olmadı, çəkdi arxadan çıxartdı, üzü üstə gəldi yerə, Bismillah və billah və alə milləti Rəsulillah. Ya Rəsulallah, qanım sənin ümməti və fəda olsun. Bilirsən ki, bu ümmət elə bir şəxsi öldürür ki, ondan sonra da Zəhranın balası qalmadı, sənin balon qalmadı. Üzü üstündə gəlir yerə, mən dəvət edirəm, ya Rəsulallah, gəl Kərbəlaya. Sən demişdin, sizə iki əmanət qoyub gedirəm, bir Allah kitabı, bir mənim əhl-i beytim. Gəl gör ümmətin necə davrandı sənin əhl-i beytindən. Hüseyn atdan yerə düşdü, sahibsiz at qayıdır xeymələrə. Atın səsini eşidəndə qızlar çıxdı, Səkinə gəldi qabağa. Ay atamın atı, atam meydana gedəndə susuz getmişdi, de görüm öldürməmişdən qabaq su verdilər ya yox. Hamı ağladı, Zeynəb təllin üstündən gəldi. Ömər Sədə dedi, Ömər Səd, sən baxırsan Hüseynimi öldürürlər. Gəldi, gördü, o zaman gəldi ki, Şimir dizin qoymuşdu İmam Hüseynin sinəsinin üstünə. Hüseyn gözün açdı, baxdı, dedi, məni tanıyırsan, dedi, hə, dedi, mən Zəhranın oğluyam, mən Peyğəmbərin balasıyam. Dedi, hamısını bilirəm, amma başı bədənindən ayıracam. Zeynəb gəldi, dedi, qoymaram Hüseynimi öldürəsən. İmam Sadiq əleyhissalam buyurur ki, çox həssas məqamdır, göyün hicabları çəkildi, Peyğəmbər gəldi, Əli gəldi Kərbəlaya, Fatimə gəldi Kərbəlaya, hamı toplaşıb baxır, bütün peyğəmbərlərin ruhu, mələklər Kərbəladadır, hamı toplaşıb baxır, birdən gördülər Zeynəb gəldi, Şimrə dedi, qoymaram qardaşımın başını kəsəsən. Hüseynin də gözü baxır, canı bədənindən çıxmayıb. İmam Hüseyn baxa-baxa Zeynəbi itələdi. Üzr istəyirəm sizdən, İmam Zaman Ağadan. Həzrəti Zeynəbi itələdi, onun başın bədənindən ayırdı. Hüseynin başın bədənindən ayırıb niziyə vuranda düşmən qoşunundan səs gəldi. Allahu Əkbər, Peyğəmbər balasının başını kəsib bayram elədilər, təkbir edirlər, Allah Əkbər dedilər, bu yandan da bir xanımın ağlamaq səsi ucaldı. Məzlum bala, məzlum bala, məzlum bala. Ələ lənətullah ələl qovmi zalimin, la həvlə və la qüvvətə illə billah. Yaralı can, yaralı nə gəl tan yaralı, bu nə aləmdir Hüseyn, sən yaralı, mən yaralı. Xanım Zeynəb gəlib görüb Allah, o zalim şim çıxıb qardaşının yaralı sinəsinə. Belə deyir yana yana, yaralı can, yaralı qan, nə gəl tay yaralı, bu nə aləmdir Hüseyn, sən yaralı, mən yaralı. Zeynəb rindi də
saysız yaralar. Day bezdi, day bezdi, onda ne gördüler? Onda hanım Zeynep gördü, o zalim şim çıkıp İmam Hüseyin'in sinesine, kılıncı koyup boğazına, ne kadar sürttü kılıncı. Rahbar alemde Hüseyin'di, rahbar alemde Hüseyin'di, sarvar alemde Hüseyin'di, alemde Hüseyin'di, canı dilden sesleri, ey vay Hüseyin, ey vay, ey vay, sineni vuran da elleri aç, ey vay Hüseyin, ya Allah, ey vay.
Eller havya. Ey vay Hüseyin. Ey vay. Bir de ey vay Hüseyin. Vay rehber alemde Hüseyin'di. Rehber alemde Hüseyin'di. Zahar var alemde Hüseyin'di. Server alemde Hüseyin'di. Can o dilden sesleri. Ey vay Hüseyin. Ey vay ey vay. Ey vay Hüseyin. Her yerde sen uca ey vay Hüseyin. Sesini getir Kerbela'ya bu günleri. Ey vay ey vay Hüseyin. Maşallah. Saçma kurban olum ey vay. Her yerde sansa çözel denen bu ey vayları. Ey vay ey vay Hüseyin. Aç kolları. Eller havya. Ey vay gavra perçemler eserler. Gavra perçemler eserler. Rişeyi zulmü keserler. Rişeyi zulmü keserler. Yel eser perçem değer. Ey vay Hüseyin. Ey vay ey vay Hüseyin. Ey maşallah ey vay Hüseyin. Ses ve aşkından. Ey vay Hüseyin. Ey vay Hüseyin. Bir de denen. Ey vay. Aç kolları. Ay Kerbela tufan. Kerbela tufan olubdi. Kanlı bir meydan olubdi. Kanlı bir meydan olubdi. Zeynep-i Müster deyer. Ey vay Hüseyin. Ey vay Hüseyin. Ey vay Hüseyin. Maşallah maşallah ne gelen aşık sen. Ey vay Hüseyin. Eş gibi bu günleri göster Hüseyin'e. Ey vay ey vay Hüseyin. Ey vay ey vay Hüseyin. Ey vay. Sakkaye harem. Abelfar. Sakkaye harem. Sarmi gönele. Geyretin kurba. Tahilüş. Ay ey vay Hüseyin, ey vay ey vay. Ey vay Hüseyin, ey vay ey vay Hüseyin. Ey vay ey vay Hüseyin, ey vay ey vay Hüseyin. Ey vay ey vay Hüseyin, ey vay. Ey vay Hüseyin, ey vay, ey vay
deyin, bir de deyin, eyvah. Eşkinden eşkinden kurban olum, eyvah. Vay ben Hüseyin'im, ne gamim, yalvarım Allah demenim. Ben Hüseyin'im, ne gamim, yalvarım Allah demenim. Ey merem zillete baş, daverim Allah demenim. Ey merem zillete baş, daverim Allah demenim. Ben Hüseyin'im, ne gamim, yalvarım Allah demenim. Hami, ben Hüseyin'im, ne gamim, yalvarım Allah demenim. Ey merem zillete baş, daverim Allah demenim. Ey merem zillete baş, daverim Allah demenim. Yalvarım Allah de, daverim Allah de, yalvarım Allah. Ekberim al dimenim, yaverim Allah de, daverim Allah de, yaverim Allah de, daverim Allah de, yaverim Allah de, mehverim Allah demenim, yaverim Allah'dır. Uzadan uzadan deyen yaverim Allah'dır. Bir day Lahdi yazdılar xariciyem, ta tökeler tez qanımı. Yazdılar xariciyem, yazdılar xariciyem, ta tökeler tez qanımı. Ay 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 ay. Meşkıra qurba, Səhqoyu hara. Yazdılar xariciyem, ta
tökeler tez kanımı. Bah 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 bah. Ay maşallah, eller havada yazdılar xariciyem. Ta tökeler tez kanımı, kestiler su yolunu. Ta alalar tez canımı. Veli men vermedim elden Alevi imanımı. Deyirəm neyzədə tacı, sərim Allahdır mənim yaverim. Uca, ucadan denen sənə qurban. Ya ve məhəl, aşuradır ha, aşuradır qolları var aç, yaverim. Kulak aç. Xeymələr şöyle çekip odda yanan yer oradı. Ya Kərbəla, aç qolları bir. Xeymələr şöyle çekip odda yanan yer oradı. Yarı gün ərzidə Zeynəb qocalan yer oradı. Ağamın kızlarına qamçı deyən yer oradı. Balalar qamçılar altında ölen yer oradı. Kərbəla, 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 Zeynəb şiir axış edib siz oradı. Xanımın fikr edirəm, indi də qəlbi yaradı. Kaş biləydiz jirgəyə döyülə yer oradı. Kaş biləydiz jirgəyə döyülə yer oradı. Kərbəla, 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 ha səs ver, Kərbəla, uca ucadan denən. Ey türbəti xaçı şəfam, ay Kərbəla, ay Kərbəla, şəhr vəfa, çoy səfa, ay Kərbəla, ay Kərbəla. Ha, səs ver! Ey türbəti Kərbəla, ay Kərbəla, I'm gonna be
Kerbela. Ay sağ. Sinavur. Hüseyin ya sarallah, ya sarallah, Hüseyin ya sarallah, hamucadan ya sarallah, Hüseyin sarallah, Hüseyin ya sarallah, Hüseyin ya sarallah. Ya sarallah, ya sarallah, sen ya sarallah, sen ya sarallah, sen ey şah. Başın Hüseyin eymedün zilletem, feda olum xadde hürriyetem. Başın Hüseyin eymedün zilletem. Ya sarallah Hüseyin. Sarallah Hüseyin. Ya sarallah Hüseyin. Ucadan Hüseyin. Ya sarallah sen ya sarallah ya sarallah ya sarallah sen vay vay Hüseyin vay Hüseyin vay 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 Hüseyin vay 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 Hüseyin vay. Vay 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 Hüseyin vay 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 Hüseyin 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 vay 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 Hüseyin vay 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 vay. Sen dedin hoşam can feda olam, koymaram ama din fena olam.
fədə olum xətti hürriyyətə Hüseyn Başın əymədün zillətə Hər yerdə gözəl adı bizim əzbərimizdir Məhəbbətlə qulaq asın bu sözə Hər yerdə bizim əzbərimiz Hər yerdə gözəl adı bizim əzbərimizdir dünya Nə qədər vardı Hüseyn rəhbərimizdir and olam Bilmirəm nə qədər eşqim var İmam Hüseynə əbəl fəzlə Axırda görəcəyəm bir gözəl Beş dəfə deyəsən ləbbəkə ya Hüseyn Amma məhəbbətlə bu sözü məndən təhvil al And olam Cani Əbəl fəzlə Hüseyn Batmayacaq Hər ələm yatsa Hüseynim Ələmi yatmayacaq الأعز الأجل الأكرم وبالحسين يا الله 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 يا رحمن يا رحيم يا مقلب القلوب ثبت قلوبنا على دينك إلهي ellerimizi na umid qaytarma amin diyen diller lal öldürme İlahi bağışlamamış bizi bu dünyadan atarma İlahi bugünün feyzinden aşura feyzinden bizi bir nesip eleme İlahi bizi İmam Hüseyin Ağanın hakiki azadarlarından karar ver İlahi dünyada İmam Hüseyin'in Kərbəlasının ziyaretinden kıyamette şefaatinden bizi bir nesip eleme İlahi bu məhərrəmi bize ahir məhərrəm karar verme İlahi Hüseyin Məhəbbətin bu xalqa, bu millətə çox görmə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Müslümanlara zülm eləyənləri zəlil elə. İşğal altında olan Qarabağımızı düşmən tapdağından azad elə. Bu torpaqların azadlığı üçün canından kesən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi, hər kimin nə dərdi var, nə hacəti var, Aşura günündə götürüb sənin evvə gəlib, Hüseynivin qapısına gəlib. Səni and verirəm bugün Hüseynivin axır saatlarına. Səni and verirəm bugün Kərbəlada xanım Zeynəbin qardaş vay naləsinə səni and verirəm Əli Əsqərin boğazından axan nahəqqana səni and verirəm Kərbəla şəhidlərinə Kərbəla əsirlərinə səni and verirəm xanım Zeynəbin o bağlanan qollarının hörmətinə hamımızın hacətlərimizi rəva elə İlahi qəbrimizin əvvəl gecəsində İmam Hüseyn ağanı başımızın üstündə hazır elə hər kim hər vasitə ilə malı ilə canı ilə, elmi ilə, dini və millətimizə, xalqımıza xidmət eləyir dünya və axirətlərin abad elə. Düşmənçilik eləyənləri tezliklə zəlil elə. Ömrümüzün axırınacan bizə halal bir minnət, ruzu mərhəmət elə. İlahi, övlad həsrətində olanlara salih, sağlam övlad nəsib elə. Ölənlərimizə rəhmət, qalanlarımızı haqqa hidayət elə. İmam-ı zamanı bizdən razı və xoşnud elə. Ağamızın zuhurun tez elə.